Rekabının sancını sen tetiğini dediğine yeni geldi yeni. Yaşına ayakçı yenge yaşı bir. Ne olur? Ne olur? Gezemizel. Keşetti. Ne demişim? Sen izleyenli olasan balanaz. Gül kimi meşeden yolka gazı getirmiştim. Attı peçe yandırdı kaldı bu boynası. Bu nedir? Bak uşaq gələndə üstünə qışqırma ha. Niye? Biraz uşaqla xoş danış. Ay mənim böcəyim. Ziyasətimi çəkməsən ana böcəyim. Ay mənim para bizərim. Birdən deyirəm qalxmasa qulaq falınaz da çıxarlardan ha. Nə qulaq? Nə danışır? Qulaq falı nədir? Hə dana. Nuruz bayramıdır. Bu. Nuruz bayramıdır qulağın birə qoysun qapıya. Qış deyə, yeni il deyə. Aa, Nuruz bayramı deyil. Ben mən nə qədər şəkər bura paxlava bişirmişəm, dağıracam onları. Ha, bu nə danışın, xəstəsən sən? Necə şəkər bura paxlava? Ayşə mama xala, bəs o soğan qabıqlarından yumurtaları boyamayım? Əlim üzümdə qaldı, əlim üzümdə. Ay bala, sən savadlı adamsan. Bu Amerikada Oxfordu nədir, onu oxumuşsan. Bəs bu sənin təhsilin zadına hara getdi bala? Nə bilim ay, Nərbala dayışı, amma xala deyir, mən də onu eləyirəm də, mən nə edeyim? Bildim, bildim, nəri? Başın haqqı, məni bir sənlə çaşdırır. Nə? O yataq otağımızda, belə kravatımızın başında belə 2002-ci ilin kalendarı var ha. Üstündə də Mətanət İskəndərinin şəkli. Bax, o məni çaşdırır. Az o kalendərdə mənim Noruz göstərir. Orada da qışdı da, orada da dekambırdı da. Xəstəsən sən? Ged onu çıxart oradan. Balamız orada yazıb ki, Noruz bayramıdır. Ha, mən də oxudum, çaşdı. Ged onu oradan çıxart, reddini. Çıxartanmaram. Niyə? Divarda bu burdana deşik var, pis görsənir. Qalıq da nə orada qalıq? Direkt adam çözün sən, internet adamlar çözün. Ey, ay mama, bayaqdandan kəndin o başından bu başına papaq atada qalmışam. Heç kim heç nə qoymur papağın üstünə. Dayandı da qurban olma, sənləşmə, göyərtiyə, göyərtiyə. Bir dəngə deyini, bu nə danışır? Ay pısmış şar. Ay tükü tökülmüş qoca qarillar. Noruz bayramı deyin. Noruz bayramı da papaq atırsan. Ay, yaxşı dana. Ne, ay dədə. Mamam dedi də, dedi ki, dədən onsuz da fərsizdir. Noruz bayramında heç nəlmür süpüyə qoymağa. Nətən heç nəlmür, hə? Deyir də, mama. Heç nəlmür, heç nəlmür. Sen de bana bak he. Bu stolun üstüne koymağa güvertiden başka bir şey yoktu. Ya getir de. Haa, ne almalıydın Meri? Ne almalıydın? Verdin Floyd'dan ha? 50 jamana pul verdin. Ona da getirdim güvert aldım. Düşen odudan ha? Onunla belki et alacaktı. Belki koyun alacaktı. İneybaş alacaktı. Az bin demeyim. 50 matına 10 matına güvert alardın. Kalan 40 matına toyuk alardın. Düğü alardın. Öbürsün böbürsün alardın de. Haa, biz bilmirik. Ben de güvert almışam da ha? 10 manatlık güvert almışam. Ne istersen ala ye. Ala, ala. Az bildin neyim be 40 mata mı? Ala. 40 manata da səməni aldım dana. Otda. Nə danışır səmən? Az Noruz bayramıdır səməni, neymişsən səmənini? Ay bana səmənin vaxtıdır. Hani səməni? Nəri bir sənin oldu. Bax, həyətdə göyətləri yiyurdum. Denən hə. Bir də baxdım, başım açılanda gördüm qoyun səmənini yiyir. Bu nədən? Qaçdım qoyunu qovalamağa. Qayıdıb gələndə nə görsəm yaxşı. Nə gördün? Bir də baxıram, keçi göyətləri yiyir. Nə tər əl attım keçinin ağzına. İndi göyərtini keçi dartır, mən dartıram. Keçi dartır, mən dartıram. Keçi dartır, mən dartıram. Yaxın, mən yaxın bəsi də. Hə, aldım ağzından göyərtiləri keçinin. Nə sən? Gətirdim, qoydum. İntiriz nə adam səni. İntiriz nə adam sən, sən öləsən. Nəkşər sənə mənim üstünə. Açmışdınsa, həyətdə o tək ayaq toyuq var idi. Bax, onu qəşək kəsərdim belə başını. Təmizləyərdin. Mən də gələrdim sağ qəşək çığırtma pişirərdim. Yanında da kartonla, səndə boğmalanırdım. Yemə nə bayram? Bəsidə? Yiyənmirsən, bəsid, ben sakin ol da, nə olur? İnteresli adamsan sən öləsən. O tək ayaq toyuq var idi həyətdə, yoxdur. Sattım. Hə, on puluna Şaxta baba çağırmışam. Az həcən yaxşı olsun, əlinə tutan fırlanaq yoltanın böyründə, Santa Claus ki. Da nağır aşıq indi. Nağır aşıq nədir? Bayram günü gedək qızımıza gizlincə dəyək. Bax, gəlmişəm. Mənim günümə güzəranım var. Gör məni nə günə qoymuşam sən. Nə olur, güzəran, nə olur? Harada görünüb ki, iki dənə Şaxta baba bir-birinə qoşulub zakaza gedir, hə? Mən qarqız olmalıydım. Ha, ha, Nazənin, sən bilirsən ki, sənin əynində qarqız paltarı yoxdur da, mən neyim? Sən bilirsən ki, bu Nərbala mənim qohumumdur da. Mən ona bələdəm də, bizim nəsil səviyyəsizdir, narahat olma. Niyə elə deyirsən? M
Məyəm sənin səviyyən zadın yoxdur? Yaşı, mən pulum ola bilərik, mənim pulum var düzdür, amma səviyyəm yoxdur. Görmədin, neçə ay pulsuz qaldım. Biz səviyyəsiz hərəkətlər edirdim. Hə, onu sizə baxanda bizim nəsil səviyyəlidir. Sizin nəsil səviyyəlidir? Həlbəttə ki. Gördüm də sizin nəsili. Qardaşın gəldi bir gün bizdə qaldı. Bu akvarma qırmağa atdı, o dekorativ balıqları tutdu yediyi. Onun qardaşının işin olmasın. Ay, yaxşı, bəs mənim bacıya davə eləmək. Yeni ildir, bayramdır. Biz onları da öyrəyik. Yaxşı. Gör nə deyirəm, içəri girsəm, görsəm ki, bunlar mənim qızıma yaxşı baxırlar. Cibimdə var bir paçka dollar var. Çıxartsam o dolları, basacam Nərbalanın ağızda ki, keyf elə, ged yaşa. Həmişəki kimi, et repertuarında bura bax. Üzü bağla. Ala tut. Üzü bağla. Qoy, saqqalı qaldırın. Amma səni görməsən tanımaz. Üzü bağla. Getdi ya. Get. Get sən. Ha, gəldilər, şaxta mama gəldi. Şaxta mama, şaxta mama. Ala, necəsin? Buyur, buyur şaxta baba, keçin yuxarı baca. Keçin peçin yanına, keçin peçin yanına. Gözlər nəbələri. Xoş gəlmişsin şaxta baba, xoş gəlmişsin. Neynəyəcəm? Şaxta baba gəldi. Şaxta baba gəldi. Şaxta baba, xoş gəlmişsin, xoş gəlmişsin. Bir dənə sənə şiir demək istəyirəm şaxta baba. Dedi mənim nəbəmdir. Deyin ki, şaxta baba, şaxta can. Hardasın bu vaxtdan? Payızda gəl, qışda gəl. Ay dədə, deyin da bir dəqiqə, mən özüm deyim şeyi. Hə, dinlən, dinlən. Şaxta baba, şaxta can. Hardasın bu vaxtdan? Laf atqanı ver mənə. Gedim bağda işləyim, gəlib. Dayan görüm, hə. Git şeirdi danışırsan şaxta baba ilə qarqızın. Köhnə şeirdi, bala, köhnə şeirdi. Şaxta baba ilə şaxta babanın yanında. Ay şaxta baba, şaxta baba. Keçin süfrəyə əyləşin. Mənim nəbələrim. Yoxdur, hələ. Siz bilirsiniz ki, hər yeni ildə Şaxta baba bütün arzuları yerinə yetirir. Yəni? Kimin nə arzusu varsa, Şaxta babaya deyə bilər. Şaxta babadan nə istəyirsin? Nə istəyir ya, nə istəyir? Bana fikirlər. Nə istəyir? Babam, gözəl balamız Şaxta babadan, balaca balamız nə istəyir? Mən gözəl balaca balada öyləmir, mən kişiyəm, 35 yaşım var. Hə olsun, bu 35 yaşlı balaca kişi Şaxta babadan nə istəyir? Şaxta baba, mən sizdən xizə istəyirəm. Gedim, sürüşüm. Sürüşmürdən? Ay bala, sənin arzun ürəyində qaldı. Ay Şaxta baba, mənim bir arzum var. Hə, dinləyin. De görə. İstəyirəm Miami-də olum. Özü də bu saat. Bax, gözümün qabağındadır. Dənizin qırağında, 40 dərəcə istidə. Uzanmışam lijankada. Özü də qarğıdalı satıram. Ay, yaxşı nə qarğıdalı, nə dedin lijankada? Dəki gəlmək. Gəlisən sən? Hə, bunların arzusuna, istəyinə bax. Hə, mən qızıl balıq da öyrəmək. Özə gör, nə deyirəm, mən tələsirəm, mən burdan çıxıb gecəm zabrata. Zabratın da yolu bilirsiniz ki, profqadır. Nə? Abala, sənin nə arzun var? Tez arzundan mən çıxıb gecəm. Bildim, nə olar, hamısı dedim, mənə gələndə deyirsən tezdir, nə? Deyim də. Tələsirəm, bax, biz işimiz gedir. Deyim, deyim, deyim. Bana nənin bir yana arzun var, şaxta mənə. Bu üzümüzə gələn il, mən biraz pulum olsun. Bak elə olsun ki, pulumuzun sayını bilməyək. Mənim bir dənə qudam var. Qudam, eşkəyin biridir. Çox imkanlı adamdır. Onun pulu keçsin mənə, o da olsun mənim günümdə kasıb olsun. Mən onu istəyirəm. Olsun da nə olan ki? Bu mən də pul görüm də, mən də gündüzəri. Qudam eşkəyin biridir. Aaa, Nərbala mənəmə Qadir. Sən nə yüngül adamsan, sən nə xəribəsiz adamsan. Gələndə yolda dedim ki, Nazənin, gedək onlara, görsəm ki, mənim qızıma Melisəyə bunlar yaxşı baxırlar. Yeməyinə, içməyinə çıxaracam cibimdən bu paçkanı, soxacam Nərbalanın ağzına ki, ged yaşa, kef elə. Buna da sən mənim qızıma göy-göyərti izdirirsən, hə? Göy-göyərti izdirirsən qızıma. Ağzı var. Narim. At ağzı var. Bildim, qızım, dur gedək. Bu nə də, bu nə qohumçuluq də, bu nə qarib yaxşı gün qılalı də var. Yəyin! Qarib qudam! Yəyin!